Azərbaycanda kokain biznesinin başında bilirsizmi kim durur? Başda show biznes müğənnələri olmaqla bütün nazirdən tutmuş aşağı təbiyəyə qədər, tə, təbəqəyə qədər kokainı bilirsiz kim satır? Azərbaycan xalqı, dövlət terror xidməti eşidirsənmü məni? Bu gün mən onun sizdən danışacağam. Bu anası, arvadı, qızı, qəhbədən danışacağam. Hansı ki, ölkədə gəncliyi zəhərləyən. Vasib Talovu yaxın tanıyırsınız da? Vasib Talovu yax. Bax Bu gördüyünüz şəkildə gördüyünüz bu Ferrari-də şəkil çətkirən birisinizmi kimdir? Bu qızına soxduğumun adı, bu narkobaronun adı belə deyək də. Adı Anardır. Vasib Talbovu da tanıyırsınız da sən. Vasib Talbov yəqin eşitmisiniz də. Naxtəvan xanı Vasifin oğlu, belə deyim də, bunu saxlayır. Azərbaycanda nə isə, gəlin oxuyaq, sonra geniş məlumat verəcəm adı anardı bu gedənin. Vasifin uşaqları, Vasib Talibovun uşaqları bütün obyektlərini bunun adına keçiribdir. Vasib Talibov oğlu isə bu narvadını qayırır. Nəysə, burasını keçdik. Vasib Talibovun oğlu bunun arvadı Zenfiranı saxlayır. Bu da bu peysər də bunu bilir. Sadəcə adında çoxlu mülk var. Atı peysərə yaşayır. Tək bir dənə maşının qiyməti çox bahalıdır. Nömrəsi 77 ZZ 777-dir. Tobanzadədə Ağsaray yaxın tanıyırsınız. Ağsaray da bunundur. Bunun bundan başqa idman zalı var. Deməli, ə, Vasib Talovov oğlu buna deyib ki, "Sən mənim qılanarımsan. Bakı sənindir." Baxın ha, Vasib Talovovun oğlu Bakının buna verib, deyib, ki, "Get şəhərlər. Kimsə səhər bir söz demənməz. Narkotikində saat istədiyini elə." Deməli, bundan başqa rentə karı var. Range Rover axırıncılardan 33 dənə gətirib tək açılışa tanış müəyyənələr gətirib. Oğlan show biznesə kokain paylayır. Başda show biznes olmaqla bütün Azərbaycana. Qramı kokainin qramı 500 manatdır. Satmırsa, satmırsa günə 50 qram kokain satır. Həmin bunun vasifin Batıoğlu kimi tanıyır. Deməli Vazovski də 4 dənə evi var bu anarın. Deməli dəyərlər vətənlər, bütün imkanlı şəxslər, show biznes və Azərbaycanda bütün, belə deyim də, kokain almağa imkanı olan gənclər hamısı kokainı bundan alır. Yəni Azərbaycanda bütün kokain alverinin bu məşğuludur. Bax bu gördüyünüz anar. Bunun arvadına geynirim. Sənin arvadına geyindirəm. Azərbaycanı bax bunlar zəhərlidir. Bax bu anar kimi. Yere gəlmişəm bu qızı da 20 yaşında evlənib, boşanıb, qəhbəliy elib, tutubla bilmirəm nəyə görə. Məni yandıran belə şeylərdə öyrə, bunun qızına soxum mən. Azərbaycanı bu qəhbənin balası, bu arvadına geydirdiyim. Bu ölkəmizi zəhərlidir. Vasib Talıbov, sənin arvadına soxum. Vasib Talıbov, sənin gəlinlərindənə soxum mən. Ölkəni zəhərləmisiniz. Kokain satırsınız, pasta satırsınız ölkəyə. Dövlət təhrik xidməti. Yəqin ki, bundan sonra bir tədbir görərsən ki, bu qramını 500 manata satır bu kokainin. Ölkənə əməlli başdır zəhərləmisiniz. Bu anar qəhbə, bu arvadı qəhbə, bu qızları qəhbək. Hananın qəhbəsdə bu ölkəni zəhərləmisiniz siz. Hə? Sənin arvadına soxum mən. Ölkəni zəhərləmisiniz belə. Hə? Cavanları məhf eləmisiniz belə. Show biznesi satırsınız, qozma kimi satırsınız. Baş bu ölkənin gəncliyinə yazıq deyilmi? Sənin anar, sənin qeyrətinə mən soxum mən. Yazıq deyilmi bu ölkənin gəncliyinə? Satdırırsan bunları kötkə. Məlum edirəm bu, bu videonu elə ardı gələcək. Bu videonun dəhşətli bir ardı məlumatlar gəlir. Anar, sənin ağzına verəcəm mən. Göt bilə göt Bu videonun ikinci hissəsində çox pis olacaq. Ba mən sizə deyirəm. Məlumatları sadəcə görürəm. Sadəcə bu başlığınız oldu ki, görüm. Dövlət tərəfindən çıxır mətn. Bununla bağlı Əlin Ağayev nə səbir tədbir görəcək, yoxsa Əlin Ağayev gəlinin roqayıya soxum mən. Yoxsa belə yenə də belədir. Vasif Talıbovdan it kimi qorxacaqsan, heç bir tədbir görməyəcəksən, eləmi? Mən səni görərəm tədbirə. Ölkənin zəhərlisiz. Qəhbənin qarınından çıxanlar. Kokain belə bir şey baronları olub və bunlar.